Təxmis, təcnis, türlü kəlamlar bilib, elmin dəryasına dolanlar gəlsin. Kimə könlüm açın mən günü qara, istərəm şeşqoşa, verir dübarə, təngə gətirirdi bu zərlər mənə. Qərbədir, Avaz müəllim, ömür qutarır, amma söz qutarmır. Qərbən sənin kərpünü yeylər. Əzizim gecədən gedir, kərvan gecədən gedir. Sən nəvarı düşəndən, zəhləm gecədən gedir. Mənim Azərbaycanım, şərəfim, şöhrətim, şanım. Əziz dostların da, doğma anan da, sənsiz yaşamaram deyən canan da bir gün qəhqəhə çəkərək güləcəksən siz.